ayda köre yemek olmaz. Rasim bu. Üniversitenin torpağı üzerinde olmaz. Torpağı aldığın yerden kendi kitapçası var ki o pul gelip o torpağı alacaksın. Kabar niye koydun? Ya bu devletten kompensasyon. Yaşı bir söz diyeyim. Ben haşarım sizin için haşarım. Yaşı bir söz diyeyim. Başa düştüğü için bu burada abarttı işleri böyle görürsen. Başa düştüm ağaçlarınıza. Bak burada bilin ben bu şahlıdan 37 yaşım var burada büyümüşüm. Bu ne tar olur ki bu ağaçları bu ne çelin ağacıdır. Bu 20 bin ağaçlardır burada. Ondan ne sen sökmüyorlar ki. O torpağı bir kişinin değil. Torpağı senindir ben diyor. Ben yakışı torpağı seninydi başa düştüğü. Kimin torpağı vardı yoktu yalan der. Bunu kimse gönderir. Bu kimin adamıdır? Başa düşün. Torpağı olan olsa, eğer hükümet varsa onda buranı düzeltmezler de. Nerede lan sen torpağı? Sen kimsin? Devletin mi? Meşe olan. Sen ne desen buranı söküle. Birinden seçkilerle darbe vurma niyetiyle gelmişsin sen bura. Ermenilerle birinden seçkilerle darbe vurma niyetiyle gelmişsin. Ben dün derim. Biz prezidentimizi defterle ilgili bir şey ki, bir şey yani, bir şey bunu yani başa düşürüm. Hükümet torpağı sizindir. Biz niye göre hükümet izazı verirdi bu fontanı tutmaya? Dəqli zəmir olsa, ne qabıdlarsa? Bunu saxla. Bakı şəhərində gedən abadlıqlar barədə icra hakimiyyətləri məlumat verir. O cümlədən bir-bir vərəqlə. Bir-bir vərəqlə. Bir dəqiqə tələsmə. Bu Bakı şəhərində gedən abadlıqlar barədədir. Müxtəlif rayonlarda, müxtəlif yerlərdə. O cümlədən də bircə dəqiqə. İndi o düzəlişləri soruyorum. Bəli, iminli bu park var, bu? Bax bu daha. Ha, bu parkdır. Bəli, bu park barədə prezidentə məruz olunub ki, və bu həmən bu yerdir. Bax bu yerdə, bax bu yer, bu yer, bax bu yer. Yəni nümunəvi parklar sırasında. Bəli, Bakı şəhərində gen plana uyğun olaraq aparılmış abadlıq işidir və prezidentə məruzə olunub ki, Bakı şəhərinin bir neçə yerində, o cümlədən də 8-ci mikrorayon Nizami Nərimanov küçəsi 3078-ci məhəllədə abadlıq işi aparılıb və park qurulub. İndi bizə gəlib gələn bircə dəqiqə saxla onu bəs. İndi məsələ necədir? Təsəvvürə gətirirsiniz ki, burada təxminən 2000 yarım 3000 ailə yaşayır, amma bura tək bizim deyil, hamınındır nöqtə. Cəmaatda nə fikir yarana bilər? Hal-hazırda bu gün Bakı İnşaat MMC bizim bildiyimizə görə bir sahə inzibati iqtisad məhkəməsinə müraciət edib ki, bu ərazi mənə məxsusdur. Və rayon icra hakimiyyətinin digər təşkilatlara qarşı iddia qaldırıb ki, bu ərazi qaytarılmalıdır Bakı İnşaat MMC-yə. Bunu biz başa düşə bilmirik nəyə görə? Birinci, bura ictimai zonadır. İctimai zona təyinatına görə tikintiyə yaranır. O deyil, mən buranı özəlləşdirmişəm. Birinci, o özəlləşdirilən vaxtı Fərhad Əliyev olub vəzifədə. Və sonradan da Fərhad Əliyev gedəndə müəyyən siz bilirsiniz söhbətlər olub, sənət saxtakarlıqlarına yol verilib. Bizdə inan var ki, o sənət saxtakarlıqla hazırlanır. Bu yer özəlləşdirilə bilməz. Hətta özəlləşdirilibsə də bu yerin təyinatı dəyişdirilməyib. Təyinatı ictimai zona olaraq park kimi qalıb. Bu bir. Nəyə görə 2012-ci ildən sonra abadlıq olan parkda burada? Nəyə görə 2012-ci ildən indiyənə kimi keçib gör 5 il vaxt, 6 il vaxt Bakı İnşaat MMC nəyə görə indiyə qədər iddia qaldırmayıb? Abadlıq gedəndə niyə görə iddia qaldırmayıb ki, abadlıq getməsin parkın, yer ona məxsusdur. 48 ildir burada yetirilir. Bura necə bax, nə tər park olub, qabaqla, nə tər olub. Bura bilsən cənnət olur. Belə olmuyor, buradan baxırdın o tərəf görünür. Belə şey olar, elə bir hər yerindən qalxan gəlir, bura dədəmindir, nənəmindir, belə şey olar. Buranın da təmir olmuş. Bura təmir yox, bura bilsən, burada restoran olub qabaq. Oranı satıblar, bunun yerinə, yəsinə yer veriblər də, nə istəyir? Nə bilim, 7-ci mikrorayonda deyirlər, nə bilim, haradasa 2 dən yerdə. Restoran hələ belə xırda balaca olur, burada yekə ağaclar görürsünüz. Bu neçə, o vaxtki ağaclar deyir ki, bu neçə elin ağaclarıdır. Neçə elin ağaclarıdır burada, gördüyünüz ağaclar, yəni ki, bir neçə elin ağaclarıdır burada. Burada balaca olur restoran kimi, burası bu indi bir mərtəbəli balaca restoran olur. Bu boyda bir dənə zəhmət olmasın deyə bu ağacı çəkir, bu ağacın neçə yaş olar sizcə? Bax, yuxarıdakı ağacı neçə yaş olar? 20 ilin, 5 ilin ara. Bax, indi bir dənə sözüm. Uşaqlarımız burada yaxşı istirahat edir, yaxşı gəzirlər, orada park var, bax, bu fontan burada. İndi biz özü tutalım, bu cürlə mənzərə özdəki kitaba düşüb, şəhərin arxitekturasının kitabına düşüb parklar üzrə, ən yaxşı park kimi seçib bunlar. İndi o düşüb, bu belə götürmə mikrofonu, burada bu nətər ola bilərdi, bunun yerində bina olsun. Özü təsəvvürün, bu gözəllik nətər ola bilərdi, bunun bina olsun bunun qabağında. Sonunda burada məlum oldu ki, bu kimsə satıb bu yeri başqasına. Qanunsuz satqı gedirlər burada, hərəsi bir-birinə satır. Amma söhbət ondan gedir ki,
dövlətimizə çox minnətdarıq ki, bizim sözümüzə qulaq astılar və burada böyük vəsait sərf elədilər və belə bir gözəl bir parkı yaratdılar. Fontanı yaratdılar, gözəlliyi yaratdılar, ağaclıqları yaratdılar. Amma ona baxmayaraq yenə bəzi badinəsindən naxələf adamlar elə öz fikirlərindən əl çəkmirlər, çalışırlar deməli burada ev tiksinlər. Cəmaatın heç fikri ilə razılaşmaq istəmir, öz başnalıq baş götürüb gedir. Ona görə biz belə hesab edirik ki, belə bir yerdə, belə bir məskanda evin tikilməsi qanunsuzdur, əvvəldən də qanunsuz olubdur. Bir də diqqətə alınmalıdır ki, burada binanı tikmək istəyirdilər 2007-ci ildən. Murad MS MMC 2007-ci ildən Binəqədi rayonunda hüquqi qeydiyyatdadır. Onun da müdürü o vaxtki müdürü, indiki həmən müdürüdür. Onu ilə təsdiq edir, yəni Alı Qocayevin vaxtında sabiq icra başçısı. O özü dəfələrlə bura gəlmişdi, toplantı da keçirtmişdi və o açıq deyirdi ki, burada tikinti işləri aparmaq istəyirlər, amma mən icazə vermirəm. Xaləddin İskəndərov da bura gələndə, o dedi ki, mən də bu işin əleyhinəyim. Amma sonra nəyə görə fikrin dəyişdi, biz bilmirik də. Bu binanın nə zirzəmisi var, dayanacaq yeri yoxdur, nə də həyəti yoxdur. Azərbaycan Respublikası Prezidentinin 2 fevral 2006-cı il tarixli sərəncamına əsasən, zirzəmisində avtodayanacağı olmayan və həyəti olmayan bina və obyektlərin tikintisi qadağan edilmişdir. Bu binanın heç çıxacağı özləri də bilmirlər hardadır. Düz uşaq bağçasına bitişib, yenində yeni Azərbaycan Partiyasının 2 mərtəbəli qərargahı var idi. Onu da söküb bina tikmək istəyirdilər. Dövlət orqanı rəhbərlərinə məlum oldu. Əli müəllim icra katibi, yeni Azərbaycan icraçı katibi. Məlum olandan sonra qarşısı alındı və orada indi tibb müəssisəsi yaradılır. Ərazini belə nəzarətə götürdülər. Bu tikintinin nəticəsində bugünkü gündə bu park var ha. Onun da sahibi ona görə iddia edir ki, nəyə görə orada o tikili tikilə bilər? Mən parkımı götürüb mən orada tikimi apara bilmərəm. Niyə? Həmişə dövlətimizi dəstəkləmişik. Sağ olsun prezidentimiz bu şəraiti bu cəmaat üçün yaradıb. Allah ondan razı olsun. Biz prezidentimizi həmişə dəstəkləyirik, yenə də dəstəkləyirik. Bəzi mərdumazar insanlar seçki qabağı ara qızışdırmaqdan ötürün gəlib burada bəzi negativ sözlər deyirlər.